Azərbaycanda ən qədim sənət növlərindən sayılan keramika tətbiqi incəsənətinin bir növü hesab edilir. Bu gün keramika fabrikində bu sənətin necə qorunub saxlanılmasından və yaşadılmasından danışacağıq. Bir vaxtlar undulmaq təhlükəsi ilə üz-üzə qalan keramikə sənətinin incəlikləri ilə tanış olduq. Öyrəndik ki, əvvəlcə gildən xüsusi xammal hazırlanır, qəliblərə tökülür, daha sonra bişməyə göndərilir. Beləcə gördüyünüz bu proseslər bir-birinin ardınca baş verir. Özüm də çalışdım ki, bu prosesdə iştirak edim, həm də bu zərif, göz oxşayan qabların necə hazırlandığını sizə göstərim. MÜZİK Gördüyünüz kimi qəlbənmə otağıdır. Qəblən çıxan bütün qablar burada formaya verilir, yenidən bişməyə qoyulur. İndi ustamız bizə bu haqqda daha ətraflı məlumat verəcək, buyurun. Çöldə gördüyünüz kimi şniçel hazırlanır. Hazırlandıqdan sonra gətirilir bir partiya tökülür burada, yəni süzülür. Süzüləndən sonra qəlbərlərimizə tökülür. Qəlbərə töküləndən sonra da bunlar ə, müxtəlif ölçülərə uyğun, yəni götürülür o divarlara yapışandan sonra məsələn süzülmə sahədə keyfiyyəti daha da ondan sonra başlanılır çıxartmağa. Bura da qəlbənmə otağıdır amma burada proses bir qədər fərqlidir. İndi xanım bizə başa salacaq ki, burada hansı proses gedir. Evet bizə qəliblər hazır formada gəlir. Biz o qəlibləri ə, müəyyən hissələr, 1/8 kəsrik o ki, onları yerləşdirərək aparaqın çöməyi ilə ə, işə salırıq. Qız xanımlar, bişmədən çıxıb gəlmiş qabların üzərinə rəsm əsəri çəkirlər. İndi maraqlanacaq görək hansı mövzuda ə, işləyirlər. Daha çox narməhfüs olur, milli şeylərə üstünlük verilir. Ən çox istədiyim də elə narməhfüsudur. bu prosesdə sinərlə məşğuldur. Burada şiirə hazırlanır, hə. bura gəlib müəyyən sıxlağı qoyulandan sonra hə. burada rəssamlar işlədən malları burda gətirirələr. Gücü dəkanın və əl əməyinin məhsulu olan bu gözəllikləri indi daha fərqli mövzuda hazırlayırlar. Bu otaqda nəfis tərtibatda hazırlanmış möhtəşəm dekorativ qablar var. Baxdıqca bilmirəm hansını sizə göstərim. Heyran qalmaq mümkün deyil. Burada bax tarix, zəfər mövzulu qablarda görürsüz. Ən möhtəşəmi isə deyərdim ki, budur şəfəətəyə Hekmat Mirzəyevin fotosu əks olunmuş qabdır. Bu dekorativ qabı görürsüz. Sənətin öz xüsusiyyətləri var, özdəlikləri var. Kadrlara ehtiyacı var. Ondan sonra bu işi bilən insanlar model yaradılması, forma yaratma baxımından texnoloji baxımından, rəngkarlılıq baxımından bu sənətin də öz xüsusiyyətləri var. Təbii ki, bu xüsusiyyətlərin bir çoxu ənənə şəklində nəslədən-nəslə ötürülür. Yəni burada qırılmaya yol verməyə olmazdı. Biz çalışırıq ki, bu bəzəmə üslublarına, dizayn üslublarına, yəni son dövrlərin modern, postmodern, konstruktiv, konstruktivizm formalarına uyğun da bizim belə də aksessuarlarımız, bizim məhsullarımız olsun. Və əlbəttə bütün hamsı gözəl rəssamlarımızdan, sənətçilərimizdən, heykaltaraşlarımızdan hesabına başa gəlir və hesab edirəm ki, bu sahədə də biz uğuru ciddi uğurlar qazandırırıq. Keramika fabrikində təkcə keramik qablar hazırlanmır. Ata-babalarımızdan bizə miras qalmış duluculuq sənəti ilə məşğul olur və məktəblər üçün master-klasslar keçirlər. Ustanın əli işidir. Bir-birindən fərqli əqablar görsə də, bu bizim verişim üçün xüsusi hazırlanıb dikdəvandır. İndi mən də özümü sınayacam, görüm nə hazırlaya bilirəm.